Diyor ki sınıfın 7 mezunu A, B, S, D, Y, F, G, Tibb Üniversitesi'nin o yazar da bura. Demeli A, B, S, D, Y, F, G. 7 mezunu muayene işi pediatriya. Muayene işi ha? Muayene işi sonra pediatriya Stomatoloji. bir de stomatoloji ihtisaslarından birine kabul oldular. En zor stomatoloji. Her bir ihtisas seçmiyoruz. İnnesi bize A ve Y eyni fakülteye kabul oldular. Aynen yok ki. Bu hele keşke bir ölü kalsın yerinde. Pediatriya fakültesinden mezunlardan yalnız biri kabul oldu. Demeli A ile Y pediatriyaya kabul olmuyor, düz değil mi? Sonra B, D, F müxtəlif fakültelere kabul oldular. Demeli G de pediatriyaya kabul olmuyor. Düz değil mi? G de kabul olmuyor, S de kabul olmuyor pediatriyaya. Düzdür. G'nin kabul olduğu fakülteye bu sınıftan cəmi 2 nəfər kabul oldu. 2 nəfər kabul olduysa, tutaq ki, eğer mezunlardan çoxunun müalicə işi fakültesine kabul olduğu məlumdursa, va eğer çoxu müalicə işine kabul olursa, gəlin birinci məsələni həll edək də buna uyğun. O zaman stomatologiya cəmi 3 nəfər kabul olur. Yox, 2 nəfər cəmi. Düzdür mü? G ilə bir yerdə bir nəfər stomatoloq. G ilə bir nəfər. G-ni onda G mütləq hara qəbul olmalı? Stomatologiyada olur. Stomatologiyada olmalıdır. Sonra bir də Aynen B niye stomatologiyada da olmuyor? va Mənim B, fikrim bir D, nəfərdir. F. B, D, F müxtəlif fakültələrə qəbul olduğuna görə A ilə Y stomatologiyada ola Yerdə bilməz. Harada olur. olacaqlar? Müalicə Müalicə işində olacaqlar. İndi olurlar. bizdən nəyi soruşur? Olarsa 7 məzundan neçəsinin hansı fakültəyə qəbul olduğunu tapmaq mümkün olmaz. Bu üç nəfərin hansının hansına qəbul olduğunu bilmirəm dəqiqliklə. Düzdür? Hələ onca Bilirəm dördü ki, də genən bu üçündən biridir burada. Amma hansıdır bilmirəm. bilmiyorum. Onca dördü O var ama. yüzden yerdə qalanlar var ha orada. S-dir. Sonra D-di, F-di, seni. Senin B-di. yerini bilirəm. Müalicə işindədir mütləq. Ha, Çünkü hansı S üçündən? burada bunlardan biri olduğuna göre A değil bu. 100%. B, D, F olabilir. Y de değil. Y'nin yerini bilirəm, S'nin yerini bilirəm, A'nın yerini bilirəm, G'nin yerini bilirəm. Düzdür. Nəfər tapmaq Bu lazım. üç nəfərin yerini məlum eləmək olmur. Onda neçəsinin yerini təyin eləmək olmaz? Üçünün. Sonra məzunlardan birinin, indi gəl bu başqa rənglə yazaq ki, fərqləndirə bilək. Məzunlardan birinin qəbul olduğu fakültəni tapmaq üçün yuxarıdakı verilənlərdən ən az əlavə 3 nəfərin qəbul olduğu fakültə açıqlanmalıdır. Bu üç nəfər kimlər ola bilər? B-D-F. B, D, F. Ondan olacaq ki? Ya, açıqlarını A, S, G. Bak biz A'nın hara qəbul olduğunu bilsək. A, S, G'yi bilmirəm. Mən B-D-F-i bilmirəm. Hadi B-D-F-i bilmirəm. A, S, Bu G'yi elə bir şey. Doğru götürür. B, D, F düzdür. Cezara bakanı benim yoksa B, D, F lazım. Ofislerde olmuş. Aha, o bizler. Yo, şimdi bu suala göre hallelenmişti ya biz bunu. Birinci sual. A ve Y aynı fakülteye kabul Yani oldular. sualda şartla belirledik biz onu. Şartla çoğunsa sual ne kadar şartla göre A, S, Y ile C'yi bildiği daha doğru. Biz buradan B, F, bir de G'nin yerini bilsek mesela çözmüş Yani oluruz. C'nin yerini bildiğinde stomatoloji Yok, bu B, suala C'nin göre yerini. biliriz biz stomatoloji olduğunu. Birinci suala göre biliriz biz bunu stomatoloji olduğunu. Başa düşünce. Çünkü şart vermişti buradaki muayene işinde çok adam var. Aydındır. Suallar hamısı şartlı G'nin aslında kabul değil. olduğu bu sınıfa bu sınıftan yok yok yok. Bu suala uygun değil ki artık. Bu sualın şartı özündedir. Ama bundan sonrakında bunun içindeki şartdan istifadə eləməyə icazə yoxdur. Aydındır. Biz hansıları bilməliyik? Bak, B ilə F'in yerini bilsən, B ilə F'in birinin yerini bilsən, avtomatik D'nin yerini bilmiş olacağım. Öyle değil. Ya da ki B ilə D'nin yerini bilsən, avtomatik F'i de bilmiş olacağım. Öyle değil.
Üçün də eyni vaxta bilməyimi nəyə seçib ki? Bir də digərlərindən hansını birini bilməliyəm? Ya G-ni bilməliyəm, ya da S-ni bilməliyəm hansı fakültədə olduğunu. Aydındır? Deyil, tamam. D variantı da yox. Düz atmışsan, hə? Aydın oldu? Aydın olmadı. Bak, birinciye birincini təhlil elədik, getdi mi? İndi ikinciyə gəlirəm. Bunu unutmuşuq. Bu cədvəli də unutmuşuq. Bak, bunları da unutmuşuq. Bunu da unutmuşuq. Bilmirik bunu. Şey, niyə unutduq? Şərt o deyil, şərtdən şərt. Yox, bu şərtin içindən çıxmıyor bax o. Bu şərtdə var mı o? Burada. Burada var o. Nə var? G-nin burada olması, stomatologiyada olması. Yox. Biz G-nin stomatologiya olduğunu ona görə çıxartdıq ki, müalicə işində fakültədən çox adam qəbul olur. Şey, bəs 1-2-dən asılı deyil, da biri tanışırsa... Yox, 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 deyə bilməzsən 2-dən asılı. Əgər birinci sualın içində verilən şərt... 2-1-dən asılı deyil. Yox, yox, 2-1-dən asılı deyil. Biz sadəcə buradan nəyi müəyyən edə bilirik? Bax, müəyyən edə bilirik. Tutaq ki, bax, bunu da silək. Bunu da silək. Bildiyim, o niyə elə oldu, o çatdı. Artıq yerdə qalanları bu şeyin yolu ilə tapmalıyıq da. Başa düşürdü. Ama cevap oldu B. A, S, G. A'nı tapsaq yeni taparım. A'nı tapsaq yeni tapardı. S'ni de... Mesela bir S'ni versek yeni de yerin bilmiş olacak. Ben yer var. Çünkü bir sen niye? Ya S ya G. Biri A'dadır, biri de H'dadır. Ya müalicə işində okumalıdır, ya da ki stomatologiyada okumalıdır. İkisinden biri. Onu təyin edən kimi A'nın yeni, yeri avtomatik çıxmış olur. Yerdə qalır B, D, F-in yeri. Aydındır. Ona görə B, D-ni, D-dən, B, D, F-dən ikisini bilməliyik. Bir də A-nı yaxud da S-ni yaxud da G-ni bilməliyik harada olduğunu. Aydındır. A-nı da bilmiş olsaydı problem yox idi. Həll olmadı məsələ. Tam aydındır. Şey, üçüncü də A var yaxud cavab oldu deyil. İndi üçüncü sualda nə deyir? Orada A var yaxud da S. Aşağıdakılardan hansı mütləq səhvdir? S. A var yaxud. Stomatologiya fakültəsində məzunlardan ikisi qəbul oldu. Bunu deyə bilmərik. A, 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 pediatri şöbəsi fakültəsində qəbul oldu. Pediatri E ya B qəbul ola bilər, ya D qəbul ola bilər, ya da F qəbul ola bilər. Görsün, üçüncü yer saxlanmış. Aydındır? Elə o da A variantı. Stomatologiya, siz birinciyə əsasən eləmişsiniz, ona görə də avtomatik səhv olmalıdır. Görsünüz, mən üçüncüdən. Aydındır? Yəni... Hər məsələnin şərti özünə aiddir. Bir var ümumi şərt, bir də var məsələnin daxilindəki şərt. O ayrı, bu ayrı. Aydındır. Dördün sual nədir? A, B, B natural ədədlərdir. A ədədi B-dən 4 dəfə böyükdür. A bərabərdir 4B. B, B-dən 3 dəfə kiçikdir. V də bərabərdir 3B. Nə istəyir bizdən? A ilə V-ni müqayisə edin. A bölü, B bölü. Şey 5B. A variantı olur da ilə? Bəli, 5B. Aha, deməli bunun 5 dənə tərəfi var. 5-i vurdum 2-yə. Çıxıram nəyi? 3-ü vurdum 1-ə. Bunun 3 dənə tərəfi var ona görə. Hə? B var. Onda burada neçə oldu bu? 42, 42-dən 30 çıxacaq 12. Aha, 30 olanda burada B. Hə? Sonra 6. Hesabım. 6 2 variant az qalıb. Aynən bir. Gəl qoy bax hata. Var, A-nın yerində 7, B-nin yerinə nə verib burada birincidə? 5. 4. 7-nin kvadratı üstə yələk 5, hə? 54. Birinci tərəf oldu 54. İkinci tərəfə baxıram. İkinci tərəfdə də budur da. Bunu x qəbul eləsək, elədir. Onda 4x bölünsün neçədir bu? 2. Çünki A-nın yerində x verib B-nin yerinə nə verib? 2. 4-ü vurdum 2-sə. Bu bərabər olur 54-ə. Düzdür. 27-də, onu düz-düz tapmışam. Bərabər 27-də. 7-C variantı. 7. Neçə? Mən Y yazdım. Ən minimumları götürür, çünki bizdən ən azı. Bizdən ən azı istəyir. Bax, 5-in yuxarısında nə ola bilər? 1 ola bilərmi? Yuxarısında 1, aşağısında, böyründə 2 ola bilər. Ondan götürürük. 3-də də 5-yə digər 3 üzdə istəyir. 3-dəki üzdə istəyir. Yazmışam da mənim onlara. Ortada 1-ə 1 ola bilər. Buna 2 uyğun ola bilər. 3 olar mənim. 2 də ola bilər də.
Buna da nə ola bilər? 1. Çünki 4 ilə 1 qarşı üzlər deyillər. Deməli, ən az 1 ola bilər. 1, 2, 1. Cavab nə olacaq? Bəs mənim 4-dəki xana. Necə? Dövründə boş xana. Bunu vermir ki, 3-dəki 3 xana hansı istəyir bizə? Hayır, hayır. Digər 3 üzlə. Bəs mənim bu tərəfdəki boş qoymasın. Bilirəm, amma onu tapmırıq. 3-dəkiləri tapmaq lazım. 1, 2, 1, 1, 2, 1, 2, 1, 2, 1, 2, 1, 2, 1, 2, 1, 2, 1, 2, 1, 2, 1, 2, O da ona işarə qoysun, çünki ilərdə biz başqasına deyəcək. İndi o biz hansı tərəfə uyğun götürməliyik onu? Biri götürdü, indi bu tərəfdə birin yanında aşağıda 6-da ola bilər. 5. 5-ə uyğunlar. Orada 3 ola bilər. Yox, orada indi bir şey var da, orada deyil 3 üstlə. Yəni 3 üstlə demək yuxarıda çıxar deyil də. Problem onda ona bir rəqəm verir. Orada digər üzə yani, 3 kubun götürürlər. Məsələn, 3 verərlər. Yoxsa məntiqi cəhətdən o da götürməliyik də biz toplamalıyıq. Amma 300 idi, digər 300 idi. 300 idi, digər 300 idi. Onda bu tərəfdəkiləri götürək, bir tənəz ən axıcı 300 deyirsə, orada 100 idi. 6 cavabları yoxda. Onda 6 götürə bilərsən, 6 cavabları yox. Kırıldı və bildi. Yaxşı. Sonra? 8-7. Əslində dediyin məntiq nedir, düz deyirsən. 8-də nədir? 7. Ortalarla birinci ortanı silir. Deməli bax, elə bir ki sonuncu ortadakı bir də sonuncu ləğv olur. Belə deyək də, elə bir dərsi görsənmir də. Burada 4 bucaqda var, biz onu görə bilmirik. 3-ün görürük ancaq. Bu 4 bucaq qabağa keçir, bu silinir. Sonra bu pilus indi hara keçəcək? Yox. Yox, mətisin deyə. Görünməyən qabağa gəlir, hə? Onun sonuncu ilə o 2 əvvəli. Bu gedir. Bir də o əvvəldəki ikisi. Elə bil ki, hər dəfəsində axırıncı gelir də. Axırıncı getdi, bu oldu. Burada da axırıncı gelecek, bu qalacaq. Əvvəldə də təzədən axırıncı. Axırıncını götürür birincidə. Aha, axırıncını birincidə. Birincinin axırıncısı axırıncının birincisi olur. Bəli. Düzdür. Birincinin axırıncısı axırıncının birincisi olur. Y variantı. Sonra? 9-7. Düzdür bu. Hərəsi uyğun şifrələnir. Belə deyil. Bu bizdə P-dir. Sonra o da L'dir, o da N'dir, o da L'dir. Bu L. N. Bu N. Yox, yox, tək 3 bucaq. Tək 3 bucaq. 3 bucaq dairə. Niyə? M. Tək dairə yoxdur ona görə. N. O da L. Y var ya. 10 da 7. Burada nədir ki? 7'lik, 4'lük, 9'luk, 2'lik. Bu da nədir? Dirik. Buradan inib. Yuxarıdan aşağı. Birinci ilə ikinci ilə. Yuxarı olan polunu düşür aşağı. Yuxarı qalxanda bir-bir qalxır. Hə, bu adım adım qalxır. Bura gəlir, sonra bura gəlir. Yuxarı olan polunu düşür aşağıda. Aha. Amma məsələn, ağ ağ. Polunu düşür deməkdə, buradan çıxır. Çıxır elə bir, yuxarıdan çıxır buradan. Onda nə oldu cavab burada? S. Bu bir adım yuxarı qalxacaq, hə? Bir də. Yuxarı aşağı çıxır. Aha. Aşağı düz tapmışam. Yuxarı sonra 12C. 12C. Orada şey kənarlar 7 ilə 9 vurur, 3 ilə 8 vurur, çıxılır cavab. Aha, 7 vur 9-dan, çıxıram nəyi? 3 vur 8. 63 çıxı 24 elə elə tapılır. Ola bilər. İndi burada 40 çıxsa 27 12. 27 12. Bizdə sonra 13B. 13B. B, B, B. Sol çox uzun üstdür. Amma bu tərəfdən oyunda tamam. Ya, necə tapdıq bunu? Deməli, hansı qoyuruq birinci, üçüncü? Burada, burada çıxan xətlərin sayına baxırdıq da, elə deyil. Bu M-dən 2 xətt çıxır, V-dən 2 xətt çıxır, R-dən 2 xətt çıxır, T-dən 3 xətt çıxır, düzdürmü? P-dən 3 çıxır, I-dən 3 çıxır, A-dan 2, U-dan 2, N-dən 3, sonra H-dan 2, F-dən 3, K-dan 3. İndi burada bir dənəsi var ki, iki xətt çıxanlardan ancaq bir dənəsi var ki, hə, ancaq iki xətt çıxanlara birləşib. Bax, M ilə R-ə birləşən V-dir. Elə deyil. İki xətt çıxanlardan biri var ki, o ancaq nəyə birləşib? İki xətt çıxanlara birləşib. Elə deyil. Bir də iki xətt çıxanlardan bir dənəsi var ki, ancaq üç xətt çıxanlara birləşib. Fikir verin. Bu da H-dır. İki xətt çıxanlardan bu da H-dır. H-ı tapdıq. Sonra iki xətt, üç xətt çıxanlardan biri var ki, ancaq 3 xətt çıxanlara birləşib.
Fikir verin. Cevap edin. Aşağıdan. Deməli, 3 xətt çıxanlardan biri hansısa biri var ki, ancaq 3 xətt çıxanlara birləşir. Hansı var o? Bu da orada P. Bu P'dir, hə? Bəli. Sonra bunun tapdığı da mənim olur. P'nin üstü F'dir. Birləşir. İnlə T'yə birləşir, inlə T'nin tapmaq olur. P'nin yuxarısı F. Bir de həm haşa, həm də P'yə birləşir. Həm haşa, həm P'yə birləşən? F. F'dir, hə. Sonra F'in birləşdiyi biri H'dir, biri P'dir, biri hansıdır? K. H'ın da birləşdiyi N'dir, aşağı. K ilə B'dir. H'ın da öbürsü birləşdiyi N'dir. N ilə P'nin birləşdiyi hansıdır? İ. Y'imiz İ'dir, düzdür mü? K ilə B'dir ki M. K ilə V'nin hər ikisinin birləşdiyi hansıdır? M. Deməli oldu İ ilə M, hə? Bəli. İ ilə M. 19-19. Bu il ali təhsil müəssisələrinə qəbul imtahanında iştirak edəcək X rayonundan olan abituriyentlər barədə məlumdur ki, onların 200 nəfəri cari, 800 nəfəri əvvəlki illərin məzunudur. 600 nəfər əvvəlki illərin məzunu olmaqla 1700 nəfəri qızlardır. 1700-dən 600-ü çıxırıq. Aa, neçəsi cari ilin qızlarını tapır, 1100 dənə cari ilin. Demək, ümumilikdə nə qədər var? 600 nəfəri əvvəlki illərindir. 2800-ə ehtiyac yoxdur. Bizə o lazım deyil. Mənim cari ilin qızlarını tapmalıyıq ki, cari ilin adamlarından çıxar cari ilin qızların cari ilin. 1100 nəfərdir, elə deyil. 2000-dən də 1100-ü çıxır. Elə bil ki, 1700-dən çıxıram 600-ü, tapıram ki, cari ilin qızları nə qədər olur? Bu eləyir 1100. Onda cari ilin 2000 nəfər ümumilikdə şagirdi varsa, 1100-ü qızdırsa, yenə qalan 900 nəfər də nədir? Oğlan. Sonra 15. Deyir ki, aşağıdakı diaqramda nəyi verib? Müxtəlif yaş qruplarından olan şəxslərin televiziya proqramlarına həftəlik ayırdığı vaxtlar verilib. Doğrunu istəyir. İndi baxaq. Əyləncəyə ayrılan vaxt nə qədədir? Burada. 20-dən 12. Bax, 15-20 yaş arasında. 20 yaş arasında. Ayıraq da bunları, cədvəl quraq özümüz üçün. Cədvəldə daha rahat işləmək, düzdür. Əyləncə, sonra? Xəbər. Xəbər. İdman. İndi, 15-20 yaş arası var, sonra hansı yaş var? 21-25, sonra 26-30. Elə demə? İndi bax, bizdə nə verir birinci? 15-20 yaş arasında 12-dən hara qədərdir? 20-yə qədər. Saatlarını. Neçə saatdır? 8 saatını, hə? 8 saatını əyləncəyə sərf eləyir. Elədir? Sonra idmanı nə qədərdir? 4-dən 12-yə qədər. 8 saatını idman. Elə? Qalan 4 saatını da nəyə? Xəbərlərə sərf eləyir. Sonra 21-25 yaşlılarda əyləncəyə nə qədərini sərf eləyir? 16-dan 22-yə qədər. 6 saatını. Sonra 6-dan 16-ya qədər 10 saatını idmana. Xəbərlərə nə qədərini sərf eləyir? 6 saatını. Sonra 26-30 yaşlılarda əyləncəyə nə qədərdir? 14-18, 2 saat, 4 saat, hə? Xəbərlərə nə qədərdir? 8 saat. Sonra idmana nə qədərdir? 8-dən 14-ə 6 saatda idman. İndi oxuyaq. Deyir ki, 15-20 yaş qrupunun xəbərlərə baxmağa ayırdığı vaxt xəbərlər nə qədər ayırıb? 4 saat. 26-30 yaş qrupunun əyləncə verilişlərinə baxmağa ayırdığı vaxtdan azdır. Eynidir, bu səhvdir, hə? Sonra 26-30 yaş qrupu xəbərlərə baxmağa 15-20 yaş qrupundan 2 dəfə çox vaxt ayırır. Bu 4 ayırır, bu 8 ayırır. Düzdür də.
21-25 yaş qrupunun televiziya proqramlarına baxmağa ayırdığı vaxt nə qədər vaxt sərf edib? 22 saat. Ümumi 22 saatdır. Baxma ayırdığı vaxt 16-26-30 yaş qrupunun ayırdığı vaxtdan 30 saat çoxdur. 18. Bu da 18-dir. İli 22-18-dən 30 saat çoxdur mu? Necə taparıq? 20 çoxdur mən. Yox. Bölüb tapırıq. 22'den çıxıram 18'i, bölürəm 18'ə, vururam 100'ə. Düzdür. Neçə faiz çox oldu? Bunu tapmaq üçün belə edirik də. 40 faiz verir, deyilmi? Eləmir 40 faiz. Neçə faiz verir? 4 bölü 18. 9'da 2 eləyir, vurulsun 100. Düzdür mü? O da 20 faizdən çoxdur. 200. Aydın da, biz eləyik ki 30 faizdən çoxdur, elə söhbət yoxdur. Burada 20 faizdən çox olur, elə deyil. Hə? 22 faizdən. Hə, təqribən. Bu da səhvdir. 15-20 yaş qrupu hər günün 3-də 1 hissəsini idman proqramlarına baxmaqla keçirir. Bu düz deyil, 8 saatdırsa 24-ün 3-də 1-idir. 21-25 yaş qrupu televiziya verilişlərinə baxmağa ayırdığı vaxtın 22. Həmin vaxtın yarısını idman verilişinə baxmağa ayırır. 22-dir. Deməli, ümumilikdə ayırdığı vaxtın 21-25 yarısını, hə? Yarısını idman verilişlərinə baxmağa sərf edir. Yox. İdmana 10 saatdır, ümumilikdə 22 saatdır. Deməli bu da deyil səhvdir. Doğru olanlar hansılar oldu? 2 ilə 4. Aydındır. Mənə bu testi vermişdiniz. Heç də işləməmişdi. Yoxsa yoxlamamışdı. Yoxladım bu testi. Bilmək ki, yoxladım.